Xocalı faciə qatillərinin Daşaltı, Başlı Bel və digər Azərbaycan ərazilərində vəhşiliklər törətmiş Azərbaycan xalqının qoca, cavan, hamilə, körpə demədən qanlarına qəltan etmiş o qatillərin ibtidai istintaqının araşdırmasına olan törətdiyi çoxsaylı cinayətlərin, baxın, sülh və insanlıq əleyhinə olan cinayətlər, müharibə cinayətləri, təcavüz, soyqırım cinayətlərini, hansılar ki, bu dünyada nadir hallarda törədilən cinayətlərdir. Və o cinayətlərlə bağlı araşdırmaların aparılması missiyası prokurorluq işçilərinin üzərində düşür. Və mən düşünürəm ki, bu da Prezident İlham Əliyevin rəhbərliyi altında Azərbaycanın 30 ildən sonra olsa belə, o ilahi ədalətin bərpa edilməsi istiqamətində atdığı addımlardır. Təbii ki, bu bizim üçün çox rəmzi məna daşıyır. Yəni, 30 il yox, 300 ildə keçsə Azərbaycan xalqının qan yaddaşından silinməyən hadisələrdir o hadisələr. Baxın, adlarını çəkdiyiz o cinayətkar qatillər. Təbii ki, Azərbaycan Ermənistandan fərqli olaraq Azərbaycan vətəndaşları necə ki, heç bir cinayət törətməyən, o sadə vətəndaşlarını belə xəbərsiz, ətərsiz, kütləvi şəkildə o məzarlıqlarda dəfn edirlər. Bəlkə də çoxlarını canlı şəkildə dəfn ediblər. Baxın, biz bir gün işğaldan azad etdiyimiz ərazilərdə o qəbirlərə rast gəlirik, o kütləvi məzarlıqları aşkar edirik. Yenə də Ermənistanın növbəti cinayətlərinin üstünü açırıq. Azərbaycan isə onlardan fərqli olaraq ən ağır cinayətləri törətmiş şəxsləri belə yenə də ədalət mühakiməsi qarşısına çıxarır və onların layiq olduğu cəzaları onlara tətbiq etməyə çalışır. Təbii ki, bu beynəlxalq ictimaiyyətin gözü qarşısında baş verəcək. Amma bu gün Azərbaycana qarşı əsassız ittihamların səsləndirilməsinə bağlı siz burada müzakirə etdiniz. O insanların sayını artırmaqla bağlı yenə də addımlar atırıq. Biz bilirik ki, Ermənistan həmişə rəqəmləri, tarixi faktları, sübutları, mötəbər dəlilləri saxtalaşdırmağa çalışıb. Bu gün də statistik rəqəmləri şişirdi. Bəlkə də bu gün torpaqlar bizim tarixi torpaqlarımız idi. O torpaqlar o sadə vətəndaşın becərdiyi, onun babalarının becərdiyi torpaqlar idi ki, o torpaqları qoyub getmək istəmirdi. Amma Ermənistan bu gün nə edir? Onlara kifayət qədər vaxt da ayrılıb, hətta qəbirləri belə qazıb, sümükləri sanki aparırlar, dünyaya göstərməyə çalışırlar ki, onlara qarşı o qədər vəhşiliklər var ki, onlar qəbirlərini qazıb aparır. Bizə orada nəinki qəbirlərimi qazıb aparmağa, hətta geyim geyinib, ayaqqabı geyinib belə çıxmağa imkan verməmişlər bizim xalqımıza. Baxın, fərq budur. Bugün Azərbaycan dövləti onlara nəinki oradan çıxarmaqla bağlı çağırışlar, əksinə onları qayıtmağa çağırışlar edir. Bilirsiniz, artıq məcburi köçkün və qaçqın statusu ilə bağlı artıq davaya çıxıblar, mübarizəyə çıxıblar. Fransa onlara vədlər verib ki, sizə qaçqın və yaxud məcburi köçkün statusu verəcək. Hətta çox təəssüflər olsun ki, Almaniya mətbuatında belə bir fikir yayıldı, belə bir yazı getdi ki, onlara məcburi köçkün statusu vermək niyyətləri var. Əslində, bir məqama diqqətinizi çatdırın. Məcburi köçkün və qaçqın statusu adları beynəlxalq terminlərdir. O kimlərə düşür? Məcburi köçkün dövlətin təqibləri, təzyiqləri və belə deyim, o güc tətbiq etməsi nəticəsində dövlətin sərhədləri çərçivəsində, hüdudlarında bir yerdən başqa yerə köçmək məcburiyyətində qalan insanlardır. Onlar Azərbaycan ərazisindən çıxırlar. Onlara heç bir halda məcburi köçkün statusu düşmür. Qaçqın statusu kimə deyilir? Qaçqın statusu o insanlara deyilir ki, vətəndaşı olduqları dövlətin təzyiqləri, təqibləri nəticəsində həmin o dövlətdən çıxmaq məcburiyyətində qalırlar və dövlət onları məcburan çıxardır. Onlar Azərbaycan dövlətinin vətəndaşı olublar mı? Xeyr, Azərbaycan dövləti onlara çağırışlar edir ki, Azərbaycan dövlətinin vətəndaşı olun. Onlar bugünə qədər 30 il ərzində Azərbaycan ərazisində qanunsuz yaşayıblar. Azərbaycan pasportunu deyil, Ermənistanın və yaxud saxtakar qanunsuz rejimin o belə deyim, kağız parçası olan sənədləri daşıyıblar və yaxud başqa dövlətlərin sənədlərini daşıyıblar. Və belə çıxır ki, onlara qaçqın statusu da düşmür. Beynəlxalq hüquq bunu tələb edir. Baxın, bizim üçün nə qədər məlumat toplayırlar, toplasınlar. Bizim üçün mən həm də hüquqşünasam və mən bilirəm ki, onların topladıqları bütün o sənədlərin hamısı saxtakarlıqla toplanmış sübutlardır və onların heç birisi ədalət mühakiməsi çərçivəsində beynəlxalq aləmdə keçərli olmayacaq. Və düşünürəm ki, Azərbaycan əlində kifayət qədər mötəbər sübutlar və dəlillər var ki, onların bütün o ittihamlarına cavab verə bilsin.